Recep Yolçuoğlu Məmmədov 1996-cı ildə Ağdaş rayonunun Ləki kəndində anadan olub. 2002-ci ildə Ləki kənd orta məktəbinə daxil olub. 7-ci sinifə qədər Ləki kənd orta məktəbində, 8-ci sinifdən Bakı şəhəri Xətai rayonu 269 saylı orta məktəbində məzun olur. Məktəbi bitirib Kooperasiya Universitetinə daxil olur. Universiteti başa vurub 2020-ci ildə müddətli həqiqi hərbi xidmətə yollanır. Xidmətini Ağdam rayonunda edir. Recep 2. Vətən müharibəsi başlayandan döyüşlərdə bir əskər olaraq iştirak edir. Ağdamın Kiçik Mərcanlı, Böyük Mərcanlı, Zəngilan, Qubadlı istiqamətində gedən döyüşlərdə qəhrəmanlıq göstərir. Noyabrın 7-si Xocavənd döyüşlərində şəhidlik zirvəsinə ucalır. 9 noyabr 2020-ci il doğulduğu Ağdaş rayonunun Ləki kənd Şəhidlər Xiyabanında torpağa tapşırılır. Subay idi. Recep təhsilini xaricdə davam etdirmək istəyirdi. Lakin vətən sevgisi onun arzularını yarım qoydu. Vətənpərvər, sakit təbiətli, deyən gülən, hər kəsin dar günündə yanında olan qəhrəmanımız indi onu tanıyan insanların yaddaşında qorxmaz, cəsur, 30 illik düşmən əsarətində olan torpaqların azadlığı uğrunda canından keçən bir qəhrəman kimi yaşayacaq. Məkanın cənnət olsun, ölümü ilə tarix yazan şəhidim. Azadlıq yollarında hünər qeyrət heykəli Şəhidlər xiyabanı canımızdan köçən can Şəhid verirsə demək yaşayır Azərbaycan Şəhidlər xiyabanı qəlbimizin yaşları Neçəsən ürəyin Narkan can sirdaşları Şəhidlər xiyabanı Tarixin dilləri Millətin məhəmə üçün Düşünən beyinləri Əlehiyyəq minhü vəl-ənvət birəhmətikə yə ərhəmərrahimin surətəl-fətihah Bismillahirrahmanirrahim Elhamdülillahi rabbil alemin Errahmanirrahim Malikum medeniyyə şuraya cəl-istəqim İhtinan sıratəl-müstəqim Sıratəl-ləzimnən əmtəlihim Qayril-məhzub əlihələl-dalib Allahümə səliyələ səyyidina və nəbiyyina Muhammed Özdüm Vətən sağ olsun,
babında. Öncelikle sevgili Peygamberimiz Hazretleri çok değinecek sözlerim vardır yüreğimde dar. Mübarek olsun. Benim bir vatanım var Azerbaycanım. Ana şehit oldu yerim güzeldi tekil ağlama canım ağlama canım sevgilim barışma anarların bahşında Receplerin gülüşünde yatan vatan getire getire torpağına damla damla şehit kanı, hopan vatan, gelpe gelpe yaralanan, hisse hisse sarılanan, zerre zerre bütövlenen, kafirlerin caynağında sıyrık sıyrık, kopan vatan, hudayarlar avazında, dastanlara dönen vatan, Receplerin nefesinde, kesik kesik, gülen vatan, efvanla yarı sevinç, yarı keder, katan vatan, Delik delik ürəyində 30 illik arzusuna çatan vətən 30 illik arzusuna çatan vətən Vətən sağ olsun Vətən, vətən sağ olsun Vətən Şəhidimiz Anar İsrafilovun adından cənnətdən məktub Mən Anar İsrafilov. İkinci Qarabağ müharibəsində ağır dərəcədə yaralanıb, şəhadət şərbətini içib, əbəd cənnətimə qovuşmuşam. Lakin, sinəsi dağlanan anam, ürəyinin necə yandığını görürəm. Sonuncu dəfə gələndə ağlayış səslərini duydum. Bu nə kədərdir, ana? Mən ölməmişəm, yaşayıram axı. Bilirəm, bıraxmaq istəmirsən məni. Ancaq bəsdir artıq ana. Bıraq gedim. Bıraq gedim əbədi məkanıma. Torpaq məni səsləyir. Cənnət məni gözləyir. Səndən son istəyim, övladıma yaxşı bax. Oğlumu mənim yerimə bərk-bərk qucaqla. Yoxluğumu hiss etdirməyin ona. Oğlum vətənə xeyirli övlad olsun. Daima başını dik tutsun, heç vaxt ağlamasın. Sizi Allah'a emanet edirəm. Vətən sağ olsun. İndi də şəhidimizin oğlu Anar'ın adından. Mən Anar, şəhid Anar'ın oğlu. Bəli, atamı 2-ci Qarabağ müharibəsində itirmişəm. O şəhidlik zirvəsinə ucalıb. Bilirsinizmi, bu torpağın hər qarışı Onu xatırladır mənə. Onun adı şəhiddir. Mənim adım şəhid oğlu. Axı söz vermişdim atama. Axıtmayacağım tək bir damla. Göz yaşlarım qulaq asmır. Qəlbimdəki yaralara. Ata, hanı fəryadıma? Niyə heç kim cavab vermir? Sarılanda gülümsəyən o şəklinə. Niyə sənin səsin gəlmir? Sarılmısan üç rəhli bayrağına, gül qoxan tabutuna, baxanda gözün dolur, dolur, qürurumdan, acından. Baba, oturma belə kədərli. Əmi, qəmli-qəmli baxma mənə. Nənə, dik tut başını. Ana, sil göz yaşını. Ax, mən ata həsrətindəyəm. Şəhid oğluyam mən. Torpağa orada Azərin nəfəsi var qan qarışmış o palçıqda sönmüş Recəbin həvəsi var qurban olum yavaş gəzin o dağlarda o daşlarda qara şanlı bir ananın dağlar boyu
yaşayan. Oğlum haqqında çox söz demək olar, çünki çox yaxşı evlad idi. Vətənpərvər idi, igid idi, namuslu qeyriyyətli uşaq idi, hər tərəfli idi. Tək bir şeydən universiteti qutardı, sonra magistrə getdi, İstanbulda oxudu bir il, sonra gəldi hərbi xidmətə. Yəni, çox, hər tərəfli uşaq idi, çox bilgili idi, hər şeydən xəbər var idi. Dinə meyilli uşaq idi, Peyğəmbərimizə sallallahu aleyhi və sələmə salavatı çox sevərdi. Çox gətirərdi evdə salavat, elə zümzüm eləyərdi həmişə salavat. Nə bilim, yoldaşlarını bir ayrı zor sevərdi, dost canlı idi. Bilsəydi ki, dostu nəyəsə ehtiyacı var, evdə otura bilmirdi. Birdən deyirdim, Rəcəb, haradasan? Deyirdi, ay mama, dostumun evindəyəm, evini köçürürlər və yaxud da kömək eləyirəm, eynirəm. Deyirdim, ay oğlum, sənin belində onun skalyoz var idi. Deyirdim, sənə çox ağır şey gücənmək olmaz ha, özü gözlə. Deyir, narahat olma, mən yüngüllər daşıyırım. Uşaqlar da ağırlar. Sonra gəlirdi evə, uşaqlardan xəbər alırdım, harada idiniz belə. Deyirlərdi, Rəcəblə, nə bilim, mebel daşıyırdıq, stolsu daşıyırdıq. Deyirdim, o ağır şey götürürmü? Deyirdi, bizlə bərabər götürür. Deyirdim, axına tapşırmışam, götürməsin də olmaz ona belinə. Belə çox, özünü atırdı da, elə bil ki, kimi nə işi olsa, nə dərdi olsa, nə problemi olsa, elə onu çağırırdılar, bilirlərdi özünü qabağa atacaq. Elə müharibədə də elə oldu. Müharibədə də özünü qabağa atdı. Elə komandir sonradan zəng elədi, danışdı mənlə. Dedi, anacan, sağ olun ki, atası da, anası da sizdə yanıb. Belə evlat böyütmüsüz, belə oğul böyütmüsüz. Mənim çox, hə, çox dedi, mənim dedi, əskərlərim içində çox seçilən bir uşaq oldu. Yəni yadda qalandı. Fərqli bir əskər oldu. Hə, fərqli dedi, bir əskərdir, fərqli bir adamdır dedi. Çox dərin insandır dedi bu. Düzü danışıb gülən idi, belə zarafatı sevən idi. Amma o zarafatının, o gülməyin dalında nələr gizlənirmiş. Mən sonra dərk eləyirdim ki, bu nə ağır, bu nə belə dərin düşünən uşaqdır. Yəni hər şeyi dərin düşünürdü. Sonra yaşından deyirdim, böyük. Çox, çox yaşından böyük. İnanırsınız ki, evladım deyə demirəm, tam səmimi deyirəm, həqiqi elə uşaq idi. Yaşından böyük, ağır dərk eləyirdi hər şeyi. Nə bilim, yaxşı evladlıq elədi, yaxşı əskəri elədi, hamın arasında, dostların arasında da, desən əskərlikdə də uşaqların arasında çox gözəl hörmət qazandı. İndi də qonşu deyir ki, onun əskərlik yoldaşı var idi. O mənə yazdı ki, anacanda belə oldu, yanındaydım, belədir, məni qoruya bilmədik Rəcəbi, belə danışırdı. Dünən də qonşu deyir ki, İnstagramda yazıb ki, bəs Rəcəb sənsiz çox çətindir də, inan ki, getmir, əskərliyimiz getmir. Yəni, o qədər əskər yoldaşlarının arasında da hörmət qazanmışdı. Qonşular arasında hörmətli idi, izzətli idi, qohumlar arasında, bu dubiblər də danışar deyər. Çox hörmətli uşaq idi, heç kimi xətrinə dəyməzdi. İnanın ki, qorxardı, kiminsə xətrinə dəyəcək bir söz deməyə qorxardı, ehtiyat eləyirdi ki, deyirdi, ay mama, qəlb qırmaq çox yaxşı şeydir, öldə, olmaz deyir, qəlb qırmaq Allah sevmir. Bax, elə insanlara olduğu məhəbbətdən də o, inanırsınız ki, bax, bu heyvan itə, pişiyə çox belə vəfalı idi, belə zad idi. Onları bir şey görürdü yolda isə, bir də gördüm pişik gətirir, bir də görürüm it gətirir, küçük gətirir. Deyirdi, mən yiyirsən, bura məhləyə daşıyırsan bunları, deyirdi, ayma, görmürsən, o titriyir, soğuqdur. Çox mərhəmətli uşaq idi, belə nə bilim, çox ürək yumşaq idi. İnsani keyfiyyət İnsani keyfiyyət çox yüksək idi. Hələ deyirdim ki, ay Rəcəb, sən bu dünyanın uşağı deyilsən, sən bu dünyanın indi zalım dünyadır. Sən gərək belə olmayasan, bu qədər də mərhəmət, bu qədər də olmaz. Biraz özü şey saxla, deyirdi, ama özümdən asıl deyir ki, bacarmıram. Mən bu yamda deyirdim. Oğlum, 2020-ci ildə yanvar ayında əsgəriyə getdi, o institutda oxumuşdu, kooperasiya universitetini qutarmışdı, sonra da getmişdi Türkiyəyə magistratura girmişdi. Oradan qayıtı gəldi, dedi ki, mən dedi, magistratura yarımçıq qoydu, dedi ki, mən gedib əsgəriyimi çəkəcəm. Gəldi, getdi əsgəriyə. Əsgərikdə də müharibəni qutarmağına iki gün qalmış, onun şəhidliyi xəbəri gəldi.
Ayın neçəsi əlaqə saxladı sizdən? Ayın elə 7-si günü. 7-si günü gün orta üstü bizlə əlaqəsi. Hansı ayın 7-si günü? Noyabrın. Noyabrın 7-si günü bizlə əlaqəsi gün orta üstü. Elə axşam üstü gün ortadan sonra xəbər çıxdı ki, şəhid olubdu. Hansı istiqamətlərdə döyüşüb? O çox yerdə döyüşmüşdü. O demirdi intihası. O Füzulidə böyük döyüşmüşdü. Ondan sonra Zəngilanda, Qubadlıda. O təbii onları aparırdılar, gətirirdilər. Onlar minamiyatçı idilər. Döyüşdü. 3 gün döyüşdü olurdu. 3 gün sonra qayıdıb gətirirdi. Qaytarıb gətirib atıqata gətirirdilər. Dincəlməyə. 3 gün orada, 3 gün arxada. Elə döyüşürdülər. Ayın 7-si günü xəbərini eşitdik. Belə. Çox canım yandı uşaq idi. Heç nədən qorxan da öyle idi. Bir yerdə duran uşaq da öyle idi. Nə desən onu eləyirdi. Heç nədən də mən yorulmuşam, eləmişəm, elə söhbət yox idi uşaqda. Mən atasına, anasına, öyünə, qovma, ağrəbəyə canım yandı idi. Eşim deyə bilməz ki, kiməsə pislik eləyib, kiməsə alladı, nə eləyibdi. Elə uşaq da öyle idi. Vətənpərvər idi. Həmişə elə vətən deyib dad eləyirdi. Vətən yolunda da şəhid oldu. Allah yerin cənnətdə eləsin. O uşaq vaxtdan elə həmişə deyirdi, mən şəhid olmaq istəyərəm mama. Deyirdim, ay oğlum, hardan gəlir ağla belə şeylər. Deyirdi, şəhid olsam, deyirdi, Allah məqamımı gözəl eləyəcək, mənim yaxşı eləyəcək. Belə çox inancı çox idi uşağın. Sonra da mən elə bir birinci Qarabağ müharibəsi vaxtlarında cavanlığıma, o cavanlığımıza təsadüf etmişdim, universitetdə oxuyurdum. O vaxtlardan danışırdım çətinliyindən. Deyirdim, belə-belə də orada soyqırım olubdu, Xocalıda belə uşaqlara, belə qocalara, qızlara, qadınlara belə divan tutublar. Həmişə deyirdi, uşaq idi, yəni də təqiqdən körpə idi, deyirdi ki, ermənilərin hamısını öldürəcəm, düzgün də danışamırdı. Elə bilirdim də uşaqdır, deyirdim uşaqda, bu da deyir belə. Sən demə var imiş bunun içində nəsə. Deyirdi, hamısının qisasını alacağım, bax, orada elə divan tutduqlarına. Gələcəyin bir qəhrəmanı olub. Gələcəyin həqiqi qəhrəmanı imiş da, mən nə bilim. Elə bilirdim uşaqdır, danışır, deyirdim söz xətrinə, deyirdi uşaqdır. Amma doğrudan elə oldu. Doğrudan da böyüdü, getdi xidmətə, qisasını aldı. Sonra şəhid düşəndən sonra onun əsgər yoldaşları da deyir, ana, dayanmadan deyir, biz də deyir, onlardan deyir, Rəcəvin deyir, qisasını almışıq, narahat olma. Yəni, qanın deyir, yerdə qoymadıq. Onlar deyir, o dörd yoldaş olublar, bir yerdə olublar. Onların üçü şəhid oldu, biri yaralandı. Uşaqlar dedi ki, biz o şəhid yoldaşlarımızın qisasını deyir, həmən günü axşama kimi dayanmadıq. Canımız çıxdı deyir, biz deyir, düşmənlə vuruşmaqdan uşaqlar mənə yazmışdı. Yəni deyir, narahat olmaq. Qan yerdə qalmadı, qisasını aldıq. Allah yerlərini rahat eləsin. Rəbbim cənnəti ilə müjdələsin hər birini. Bütün şəhid balalarımızı. Onların da valideynlərinə Allah çoxlu səbir versin. Qazilərimizə də Allah kömək olsun, şəfa dursun. Şəfaların versin hamısının. Hamısı öz balalarımızdır. Hamısı millətimizin, torpağımızın balalarıdır, ikidləridir. Orada ikidlər çox şücaət göstərdilər. Allah qəni-qəni rəhmət eləsin şəhidlərimizə. Hamısım qarşısında baş əyirəm. Mənim balam idi. İndi baxıram hər yerdə şəkili, hara açıram şəkili deyirəm. Həqiqətən də bu el oğlu oldu da. Yəni, mənim oğlum durdu, el oğlu oldu. Elin oğlu oldu. Hamı əziz tutur, sevir, baxır, dəyər verir. Nə bilim, Allah, danışmaqla qutaran deyil bu Rəcəb haqqında. Çox gözəl ürəyi vardı onun, çox gözəl. Mən üç evladım var, yəni onun ürəyi bu birisilərdən, o birisilər də yaxşı uşaqlar, amma çox, çox fərqlidir o. Böyük oğlum da səfərbərliklə getdi müharibədə. Həmişə özünü fikirləşən deyil idi, ümumiyyətcə. Zəng eləyən kim deyirdi ki, ay mama, qaqam nə tərdir, sən Allah danışır sizlə, nə deyib eləyir. Ay mama, nə bilim, o ailəridir, onun uşağı var, ay mama, o özün qorusun, o özün gözləsin, ay mama, onun gözləyəni var. Deyirdim, bəs sən yoxdur, sənə də gözləyənim var. Deyir, məndən zərəl yoxdur, onun evladı var. Hamını düşünür, bir-bir xəbər alırdı. Bibilərini, xalalarını, nənəsindən tutmuş, hamını soruşurdu bir-bir. Deyirdim, sən əskərsən, sən öz qaydın, aqal, hamı yaxşıdır burada.
Birden sen gelip deyirdi, ayma bizde kim var? Deseydim hiç kim, elbise olurdu. Konakperver idi, istiyirdi gelsin geçsin hamı. Deyirdi, ayma falan halam geldi bize, bibim gelir bize. Ben bibimin oğlu gelip baş çekir aymama. Deyirdim, ayda hamısı gelir vallahi, narahat olma. Hele konak isteyen idi, adam isteyen idi. Həmişe deyirdi, mənim bacım oğlu, kardeşim oğlu bizdə universitetdə tələb olanda Bakıda qalırlardı. Deyirdi, ayma, birdən gələr tələbə deyirlər, ayma, aç gələrlər, nə olar, xala deyin, həmişə yemək qoy, saxla onlara. Mən deyirdi, mənə pay ayırma, hamı onların yeməyini kəsmə deyirdi. Heylə hamını düşünən idi. Çox düşüncəli uşaq idi. Anacan azağla, ürəyini dağla. Görən mədin oğlun, məni bağışla. Şəhid oldu oğlun, görən mədin toyun. Sil gözün yaşındaki vətən sağ olsun. Gözü yaşlı yarin, qalmayırdı halin. Dünyadan köçtü sevgili yarim. Belə olsun bil ki istemezdim ben de, üzülmezdin sen de, beni bağışla. Tut başını, vətən sağ olsun. Bitəcək həsrətdə, sevgilim əlbəttə. Qovuşar cənnətdə, sevənlər bir gün. Məni səndən aldı, torpaq ayrı saldı. Ay anam üzülmə, başın sağ olsun. Gələrəm rüyana, yetər ki sən istə. Gəl məzarım üstə, ruhum şad olsun. Tabutum sarıldı, üç rəngli bayrağa. Bu doğma torpağa, fədadır canım. Bu yalan dünyadan gittim Hakk'a sarı. Koy vətənim varı, sağ olsun yarım. Anacan az ağla, ürəyini dağla. Görənmədin oğlum, məni bağışla. Şəhid oldu oğlum, görənmədin toyum. Sil gözün yaşın, de ki vətən sağ olsun. Ondan danışmaq bizə həm xoşdu, həm də ağırdı. Xoşdu ona görə ki, o heç cənnətdədir, heç kimin layiq olmadığı bir yerdədir. Tanrı huzurunda həmişə uca zirvədədir o. Ağır ona görə ki, biz elə bir oğul itirdik. Qardaşın balası dünyada hamdan hər şeydə əzizdir bir üçün. Öz balası qədər. Allah ona rəhmət eləsin. Allah qardaşıma, onu sevənlərə, ailəsinə, qardaşına səbirlər versin. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfalar versin. Rəcəb çox mehriban, istiqanlı, vətənpərvər uşaq idi. Ailəsini sevirdi, ailəsini sevən vətənin də sevir. Biz hamımız Rəcəbi çox istəyirdik. Gözümüzün qabağında böyümüşdü, əlimizin altında böyümüşdü. Çox mehriban, istiqanlı, zəhmətkeş uşaq idi. Gecə saat 11 idi əskəriyə gidəndə. Zəng elədi ki, bibi yatmamışsa sizə gəlim 11-də. Ki, sizdən görüşüb, görüşməmiş gedənmərəm əskəriyə mən.
Geldi gece saat 11'də bizlə görüşdü, getdi əsgərliyə. Dedim, haydi sağ salamat get gəl. Amma gəlmədi məaraq. Bu da belə bir qismətdə. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Hamısının ailələrinə səbir versin. Həmçin bizə də. Bizə də böyük itkidir, böyük yağlıdır. Allah rəhmət eləsin. Mən bir qardaşım idi. Belə yəni, ikisinə dözmə çətindir. Allah bütün şəhidlərə rəhmət eləsin. İş başlayan bu oğlan vaxtdan. Allah bütün şəhidlərin yerlərin cənnətdə eləsin. Məşəlmələ cənnət olsun. Ondan bir yerdə çox olmuşam. Rəsədə də olmuşam. Burada da olmuşam. Çox mərfətli və dostum oğlan idi. Yəni, qardaşım yoxdur mənim bir qardaş kimi. Qardaşım olub təmişə. Allah canını sağ eləsin, yəni, rəhmət eləsin ona. Belə yəni, dözülməz bir dərddir, dözmək olmur. Ən çox nəyi bölüşürdü, bax, Rəcəb sizlə? Ən çox, bilsən, qardaşım yox idi, qardaş idi mənə. Dayağım idi, dalımda duran oğlan idi, yaxşı oğlan idi. Mərfətli oğlan idi, yəni, heç kim pisin isyan oğlan da öyle idi. Həmişə istəyirdi, yəni, özünə eləmədiyini amil eləsin. Heç olurdu ki, Rəcəb sənə desin, nə vaxtsa müharibə başlayacaq, mən gedib bir qəhrəman olacağım, bir şəhid olub gələcəm. Yəni, şəhid olmaq arzusunda, yəni, belə şəhid olanlara yəni, deyir ki, şəhiddir, uca bir zirvədir. Yəni, hər oğlan orada olmur. Yəni, axırın dəfədə danışanda pasaqqa göndərmişdi. Yəni, onu açıb zəng eləmişdi, Allah canə sələsinə, hər şey çatıbdır. Hər gün danışırdıq və bunu mən xəbərin işlən günü hələ də özümə gəlməmişəm. Allahın yerini nurdan doldursun. Yoxluğu ilə barışmasam da qəhrəmanlıq ilə qürurdurum. Qəhrəmanlıq ilə qürurdurum, bəli. Fəxr edirəm ki, mən Məmməl olub. Mən Şəhid Məmməl Rəcəbin qardaşıyam. Qardaşım haqqıdan danışacağım çox şey var, amma ona günlər bəs eləməz danışmağa. Qısaca, axırıncı dəfə telefonla danışanda mən özüm də çağırışçı kimi getmişdim vətən Qarabağ müharibəsi vaxtı. Düzdür, qabağa getmədim, arxa cəbhədə oldum. Ehtiyatda olan əsgərlər kimi oldu. Bəli, ehtiyatda olan əsgərlər kimi. Axırıncı dəfə onunla danışanda o vaxtı biz onunla çox danışmışıq, amma yəni deməyib ki, mən qabaqdayam, döyüşürəm. Elə həmişə deyir ki, mən arxadayam, narahat olmayayım məndən, yerimiz yaxşıdır. Sən özündən müğayət ol, sənin gözləyənin var. Axırıncı dəfə danışanda günorta vaxtı idi, ondan əvvəl Atamgillə danışmışdım, Atamgil Rüsətdə idi. Dedim, yaxşıyam, mən də yaxşıyam, qardaşım da yaxşıdır. O da arxadadır, mən də arxadayam. Ondan sonra yenə qardaşımla danışdım, dedi, hər şey yaxşıdır. Sumka istəmişdi bizdən, onu göndərmişdik. Dedi, hələ çatmayıb, axşama çatar. Axşam gəlsin, yenə zəng eləyərəm. Və düzü sağolaşa da bilmədik. Dedi, zəng eləyəcəm, axırın sözü oldu ki, zəng eləyəcəm, danışarıb. Bax, bir qardaş kimi ən çox nəyi bölüşürdünüz Rəcəblə? Bir dost kimi ən çox nəyi bölüşürdünüz? İstəyi, arzusu nə idi? Ama istəyi, arzusu belə bir nəyi maşınım olsun, evim olsun, pulum olsun belə bir arzusu yox idi. Elə yaxşı insan olmaq idi arzusu. Dostuna, ailəsinə sadiq biri olmaq idi. Vətəninə layiqli bir. Bir övlad olmaq idi arzusu. O da oldu Allaha şükür. Allahın huzurundadır. Elə bizim də bir qaranlıq zülmətdə bir dənə işıq yerimiz odur ki, o Allahın huzurundadır. Heç nəyə ehtiyacı yoxdur. Düzdür, cavandı idi. Amma yenə də Allaha şükür ki, Allahın huzurundadır, xoşbəxt yerdədir. Bizdən yaxşı baxırlar. Qardaşları, məndən yaxşı qardaşları var orada. Yəni, şükürümüz bir dənə budur. Allah ona rəhmət eləsin. Onun timsalında bütün şəhidlərimizə rəhmət eləsin, yerlərini nurla doldursun. Qazilərimizdən Allah şifalar versin.